Azərbaycan Yazıçılar Birliyində Millət Vəkili Cavanşir Feyziyevin 60 illik yubileyi münasibəti ilə tədbir keçirildi. Tədbirdə Ulu Çınar jurnalının Cavanşir Feyziyevə həsr olunan növbəti nömrəsi təqdim olundu. Təqdimat mərasimində millət vəkilləri, Yazıçılar Birliyinin sədri, Xalq Yazıçısı Anar, birliyin üzvləri, media və ictimaiyyət nümayəndələri iştirak etdilər. Yazıçılar Birliyinin sədri Anar tədbiri giriş sözü ilə açaraq, jurnalın Türk dövlətlərinin mədəniyyəti və ədəbiyyatına yeni töhfələr verəcəyini vurğuladı. Daha sonra Azərbaycan Şimali Kipir Türk Cumhuriyeti Parlamentlərarası Əlaqələr üzrə işçi qrupunun rəhbərinin Cavanşir Feyziyev olması elan edildi və ona təbriklər çatdırıldı. Həmçinin onun Mahmud Kaşqari adına Beynəlxalq Fondun sədirliyini icra edəcəyi bildirildi. Tədbirdə çıxış edən digər şəxslər Cavanşir Feyziyevin fəaliyyətindən danışdılar. Jurnalın Türk dünyasının təbliğində önəmli rol oynadığını qeyd etdilər. Bugün qəbul olunan qərarla Mahmud Kaşqari adına fondun idarəçiliyinə başlayacaq və şübhəsiz ki, ilk addım idarəçiliyin təkmilləşdirilməsindən və müasirləşdirilməsindən başlayacaq. Və Mahmud Kaşqari fondu həmişə olduğu kimi yenə də yaradıcı insanlara, araşdırmaçı insanlara, xüsusilə ümumtürk əhəmiyyəti kəsb edən mövzular ətrafında araşdırma aparan insanlara yardımcı olmaqda davam edəcək. Cavanşir Feyziyev onu da bildirdi ki, Şimali Kipir Türk Cumhuriyeti ilə hüquqi əsaslarda əlaqələrin qurulması tarixi bir hadisədir və Türk dünyası üçün önəmli addımdır. Gələcək fəaliyyətimizdə Kuzey Kıbrıs Türk Cumhuriyeti'nin təkcə Azərbaycan və Türkiyə tərəfindən deyil, digər Türk Respublikaları tərəfindən də bütün istiqamətlərdə, mədəni, humanitar, iqtisadi, siyasi istiqamətlərdə dəstəklənməsini təbliğ etmək və Kuzey Kıbrıs Türk Cumhuriyeti ilə digər Türk Cumhuriyetleri arasındakı münasibətlərin daha da canlandırılmasına, onların daha çox faydalı olmasına təkan verməkdir. Tədbirin sonunda Cavanşir Feyziyevə Azərbaycan Yazıçılar Birliyinin fəxri diplomu və Mahmud Kaşqari min medalı təqdim olundu. Qeyd edək ki, Ulu Çınar jurnalının Cavanşir Feyziyevə həsr olunan nömrəsində uzun illər ərzində mətbuat səhifələrində millət vəkilinin yaradıcılığından bəhs edən məqalələrin əksəriyyəti toplanaraq bir yerdə nəşr olunub.